Kanal izləyiciləri, bugün sizi Xırdalına mərkəzdə Heydər Əliyev prospektində 5 mərtəbəli binanın 3-cü mərtəbəsində belə qanuni 2 otaqlı mənzillə tanış edirik. Qonaq otağından başladıq çəkilişə. Qeyd edirəm ki, mənzilimiz əşyalı satılır. Bütün gördüyünüz əşyalar qalacaq içində. Qonaq otağından başladıq çəkilişə. Qonaq otağından sola belə bir mətbəxi var, geniş mətbəxi var. Mətbəx mebeli ilə qalacaq. Bütün əşyalar qalacaq. Kombisi də var. Göstərik, kombisini də şkafın içində yığılıb. Bu mətbəx hissəsidir. Buradan da keçirik yataq otağına. Belə bir yataq otağı var. Yataq dəstədə qalacaq. Bütün şkafı, hər gördüyümüz bir şey qalacaq evdə. Yerləşdiyi Xırdalına mərkəzdə Heydər Əliyev prospektində. Göstərirəm sizə, bax bu da prospekt, tam storun yanıdır. Köhnə, belə deyək, skori dedik, təcili yardım stansiyasının yanıdır. Heydər Əliyev prospekti düz yolun kıyarlarındadır. Gördüyünüz kimi bu da prospekti. Dayanacağa yaxın. Dərhal alıb vermək olar kiraya ya da özünüz yaşamaq üçün çox uyğun variantdır. Keçirəm sizi, indi göstərəcəm. Sanitar qovşağında. Bu da sanitar qovşağıdır. Təmirlidir. Giriş qapısıdır. Göstəricisi kimi sanitar qovşağı soldadır. Və bu da bizim qonaq otağımızdır. Gördüyünüz bütün əşyalardan satılır. Mənzilimiz normal təmirlidir. Bütün əşyalar qalacaq içində. Suyu, qazı, işığı var. Tam yaşayışlı binadır. Sənədi müqavilədir. Sizin nə əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.